Hər vaxtınız xeyir olsun. 3 sotda belə bir möhtəşəm 4 otaqlı həyət evin çəkib sizə təqdim edirik. Evin sağ, sol, arxa hissəsinə keçid etmək mümkündür. Bütün lüksə qoşulan şey edilmişdi. Mərtəbələr arası monolit betondur. 2-ci mərtəbənin tamamında da beton kəmər atılmışdır. 3 sotda inşa edilib. Burdan mətbəx hissəsindən çölə çıxış etmək mümkündür. Gəlin həyət yan yəni sahəyə bir də burdan baxaq geniş bir həyat yanı sahəsi var. Qalbay ikinci mərtəbənin isti de izolasiyası oldu. Onu da görürsünüz. İndi isə evin daxilinə keçəcəyik. Evin daxilinə keçəcəkdikdə sağ tərəfdə yerləşir qonaq otağı. Baxı gördüyünüz kimi geniş bir qonaq otağına malikdir. Sportçılardan falan hər birlə istifadə olunub. Daha sonra isə evin arxa hissəsində təxmini 55-60 kvadrat metr, kvadrat metr yer saxlanılmışdır. Gördüyünüz kimi, evin zirvəm hissəsinə keçid etmək burdan mümkündür. Onu da göstərək sizə. Baxın, gördüyünüz kimi geniş bir zirvəm hissəsi var. Ev bütünlüşə şey, istipo ilə təchiz olunmuşdur. Daha sonra isə sizə mətbəx hissəsini çəkək. Bura mətbəx hissəsidir. Bəfurluqlaram kimi mətbəx hissəsindən çölə də çıxış etmək mümkündür. 1-ci mərtəbədə yerləşən geniş sanuet çəkib sizə təqdim edək. sənət olaraq paket kupçadır. Yəni evin də torpağının da kupçası var. İpotekaya yararlıdır. İndi isə qalxıq ikinci mərtəbəyə də etdığəyəm sizə. İkinci mərtəbəyə qalxdıqda sağ tərəfdə yerləşir ikinci mərtəbənin sanuzeli. Baxın, duş kabinesi üçün yer də ayrılıb. Daha sonra isə yataq otağı təqdim edəcəm sizə. Baxın gördüyünüz kimi Burda isə ailə üçün nəzərdə tutulmuş yataq otağıdır. Burada da sport işıqları daxil olmaqla hər birindən istifadə olunub. Burdan heyvan sahəsinə çıxış eləş mümkündür. Baxın, gördüyünüz kimi gəlin həyət yan sahəyə bir də burdan baxaq. Masa vardır, 6 nömrəli məktəbə yaxınlığında yerləşir. Daha sonra isə sonuncu yataq otağını çəkilsə təqdim edək. Baxın, gördüyünüz kimi Bu üç nəfərlik yataq otağıdır. Daha ətraflı məlumat almaq üçün 070 680 44 64 nömrəmizə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər, sağ olun.